Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi, hörmətli izləyicilər. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın, xahiş edirəm. Buyurun, baxın, iki baş balalı mal satılır. Videonun sona qədər izləyin. İkinci maldan da məlumatınız olsun. Gördüyünüz bu qara ala üçüncü qarınadır. Yanında bir dənə dişi balası var. Südü səhər axşam 16-17 litr. Buyurun baxın. Yanında bir dənə sot dişi balası var. Kim almaq istəsə əlaqə yaratsın. Videonu axıra qədər izləyin ki, hörmətli izləyicilər, ikinci maldan da məlumatınız olsun. Südlü maldı, əmcəklər də yumuşaq, uzun, gördüyünüz kimi. Buyurun baxın, hörmətli izləyicilər. Super bir nəyət, özə təzə doğub. Hörmətli izləyicilər, gördünüz bu qırmızı nəy, qızılı nəy. Erkək balalı, üçüncü qarına. Bunun da südü 16-17 litrdir səhər axşam. Buyurun, baxın. Kim almaq istəsə qardaşın əlaqə nömrəsin. YouTube-da aşağıda yazılı yerdə qeyd edəcəm, TikTok-da yuxarıda qeyd edəcəm. Almaq istəyənlər qardaşına əlaqə saxlasın. Buyurun baxın, maşallah olsun, super maldı bu da. Qızıl inəkdir, yanında bir dənə qızıl erkək balası. Maşallah olsun, mal da iri maldı. Gördüyünüz kimi. Malın enliliyinə baxın da yanı. Super maldı, super. Almaq istəyənlə əlaqə yaratsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. İnəklər də Cəlilabad rayonundadır. Baxdığınız hər bizə ilk öncədən